yönlerimiz ve değerli yönetmelerimiz. Bugün ben sizlerle hayatımızda baş verecek çetinlikler karşısında özümüzü necə motivasiya edə bilərik mövzusunda danışmak istəyərdim. İlk öncə yönetmelerin ve onların valideynlerinin bilmeli olduqları bir sıra məqamlara toxunacağım. Elə buna görə də əvvəlcə yeniyetmə yaşının özünün məhsus xüsusiyyətləri haqqında bir balaca məlumat verəcəyim. Bu yaş dövrü uşaqlıq dövrü ilə gənclik yaş dövrləri arasındakı illəri əhatə edir. Bu yaş dövrünü keçid dövrü və böhranlı yaş dövrü kimi də adlandırırlar. Bəhs etdiyimiz bu dövrlərdə yeniyetmələrin həyatında, davranışında bir sıra dəyişikliklərin olduğunu hər birimiz şahid olmuşuq. Biraz əvvəl özünü enerjili və gümrah hiss edən yeniyetmə az sonra özünü tam əksinə yorğun, əldən düşmüş hiss edə bilər. Bu yaş dövrlərində onlar duyğularını çox coşqulu bir şəkildə yaşayırlar və bu da onların səs tonlarında, mimikalarında hiss olunur. Əsasən onlar tək qalmağa daha çox meyl edirlər. Valideynlər isə bunu fərqli şəkildə anlayıb, evladlarının bir problemi olduğunu düşünürlər. Lakin onlar bu yaşlarında daha çox təkliyə meyl edərək özlərini daha yaxından tanımağa çalışırlar. Gələcək həyatlarına kim olacağını, istək və arzularını, tutacağı mövqeləri düşünürlər. Bu dövr yeniyetmələrdə mənin daha da inkişaf etdiyi bir dövrdür. Bu yaşda olan yeniyetmələr daha çox təriflənməyə, diqqət mərkəzində olmağa ehtiyac duyurlar. Onların bu ehtiyaclarını ailə, valideyn ödəmədikdə onlar fərqli qruplara qoşulurlar. Bu məqamda ailə, valideyn hər şeydən əvvəl övladını anlamağa və onun dəyərli olduğunu hiss etdirməyə çalışmalıdır. İnsan həyatı boyu yaşayır, öyrənir və bəzən səhv addımlar ataraq öyrənir. Övladlarınızın səhvlərini onların üzünə vurmadan, bu səhvləri necə aradan qaldırmağın yollarını araşdırmaq və uşaqla bunu birlikdə müzakirə etmək daha məqsəd uyğundur. Yeniyetmə yaşlı uşağın valideyni olmaq, valideyn məsuliyyətini daha da artırır. Valideyn daima şikayətlənmək yerinə, övladının şəxsiyyətini formalaşması üçün onu nələri öyrətməlidir, bunun üçün o özü nələri bilməlidir, daima araşdırmalıdır. Bu yaşda olan uşaqlarda fizioloji, bioloji və psixoloji dəyişikliklər baş verir. Bu dəyişikliklər onların həyatında bəzən xaosa səbəb olur. Bu xaos hətta onların gündəlik həyatındakı səliqə-səhmanın pozulması ilə də özünü göstərir. Onlar bəzən asi, bəzən çılğın, çox vaxtı dəyişkən olurlar. Lakin unutmaq olmaz ki, uşaqlarımızın hər zaman olduğu kimi bu yaş dövründə də bizə çox ehtiyacları var və biz onları anlamalıyıq. Bəzən valideynlər belə fikir səsləndirirlər ki, biz də o yaşı keçmişik, amma biz belə davranmamışıq. Bu yanlış düşüncədir. Heç bir insan bir-birinin təkrarı deyil və eyni düşünmək, eyni cür davranmaq məcburiyyətində də deyil. Siz yeni bir fərd, sonra isə şəxsiyyət yetişdirirsiniz. Təbii ki, onun da özünə məxsus davranışları və düşüncələri olacaq. Onların düşüncələrinə hörmətlə yanaşmalıyıq. Bu yaş dövrlərində uşaq sadalama davranışları göstərməzsə, həddən artıq uyumlu, sözə baxan olarsa, belə davranış uşaqda hansısa problemin olacağını göstərir və ən yaxşı halda isə belə uşaqlar aslı tipləri olurlar. Ona görə də uşağınızın sərbəst fikirləri sizdən və ya kimdənsə aslı olmasını istəmirsinizsə, onların fikirlərinə hörmətlə yanaşın və onları olduğu kimi qəbul etməyə çalışın. Onların da özlərinə məhsus fikir və düşüncələrin olduğunu unutmayın. Biz isə indi həyatımızda motivasiyamızı gücləndirmək üçün nələr edə bilərik onlara nəzər salaq. Dinç olaraq inan. Biz özümüzə inansaq, ətrafdakılar da bizə inanar. Başladığımız işlərə daima mən bunu bacararam, mən bu işi başlaya bilərəm, mən bu işi nəticələndirə bilərəm düşüncəsi ilə davam etsək, işimiz daha da uğurlu alınacaq. Unutmayın ki, udmağa da uduzmağa da səbəb olan ən böyük unsur inancdır. İkinci olaraq bunu vurgulaya bilərəm ki, alınması imkansız kimi görünən işlərin alınmasından bəhs edən filmlər izləmək, bu haqda hekayə və motivasiya edici sözlər oxumaq. Üçüncü olaraq belə deyə bilərəm ki, bacara bildiyimiz bir işdən sonra özümüzü qiymətləndirmək, özümüzlə qürur duymaq. Dördüncü motivasiya edici istiqamət kimi bizim motivasiya edəcəyinə inandığımız baxdıqca bizə hədəf və xəyallarımızı xatırlatacaq əşya və obyektləri evimizdə, çantamızda, masamızda yerləşdirmək. Beşinci ən vacib faktorlardan biri sahib olduğumuz hər şeyin dəyərini bilmək və şükür etməyi unutmamaq. Altıncı vacib istiqamətlərdən biri isə özünü yaxşı tanıyıb, güclü tərəflərini inkişaf elətdirmək, zəif tərəflərini isə əlverişli şəkildə gücləndirmək. İnsan əvvəlcə öz dəyərini bilməlidir. Əziz valideynlər, sadaladığım bu motivasiya edici istiqamətləri əvvəlcə özünüzə, sonra isə uşaqlarınıza aşılayın. Həyatda daima pozitiv olaq, pozitiv düşünək.